Son günlər bir neçə vəkil Azərbaycan məhkəmələrində olan neqativ halları sosial şəbəkələrdə paylaşırlar. Vəkillər qeyd edir ki, göndərdikləri ərizələr məhkəmələrdə itir. Sosial şəbəkə istifadəçiləri də bu problemlə qarşılaşdıqlarını qeyd edirlər. Kanal 13-ə müsahibəsi zamanı vəkil Elçin Sadıqov da bu problemlə qarşılaşdığını bildirib. O qeyd edir ki, buna səbəb bəzi məhkəmələrin sündürməçilik etməsidir. Eyni zamanda Elçin Sadıqov qeyd etdi ki, Avropa məhkəmələrinə göndərilən sənədlər də bir sıra hallarda itir. Elə olur ki, məhkəmələr hətta illərlə qətnaməni vermirlər, hazırlıq təqdim eləmirlər, söndürməsi yox. Belə hallarla rastlaşırıqları. Bir də ki, son vaxtlar poçtlarda da problemlər var. Hansı ki, poçtlar məktubları həddən artıq geç çatdırırlar, həmin sənədlər itir, xüsusilə də Avropa məhkəməsinə göndərilən məktublar söz gəstərilir və itirilir orada. Bəs sizcə buna səbəb nədir? Buna səbəb təbii ki, ilk öncə məhkəmələrin bəzilərinin söndürməsinə yol verməsidir. Hansı ki, məhkəmə qərarları vaxtında tərəflərə göndərilmir, vaxtında hazırlanmır. Poçta itirilmək isə Avropa məhkəməsinə göndərilən itirilmələr bir mənalı olaraq siyasi problemdir. Və orada məktublar sözgəsindən keçirilir və belə deyək ki, gələcəkdə o yüksək pozuntusu ehtimal olan işlər Avropa məhkəməsinə göndərilmir. Digər məsələlərdə isə poçtun texniki problemləri var. Vaxtında çatdırılmama, sənədin itirilməsindən bağlı. Son günlər belə deyək, bir neçə məhkəmələrin müstəqil media işçiləri buraxılmır. Bu da məhkəmənin ədalətli qərar verməyəcəyinin bir göstəricisidir. Siz necə düşünürsünüz? Məhkəmə prosesləri qanunda müəyyən edilmiş əsaslar yoxdursa, bütün hallarda açıq keçirilməlidir və mətbuat ora buraxılmalıdır və bu açıqlıq prinsipinin pozulmasıdır. Və mən hesab edirəm ki, əgər məhkəmə hər hansı bir qanun pozuntusu, yəni gizlətməli hər hansı bir hal yoxdursa, bütün hallarda proses açıq keçirilməlidir.